Balakən rayonunun Qaxoz bazarına yaxın ərazidə həyətani ixtisasla çıxarılır. Qarajın yeri mütlaqdır. Padvala giriş pilaşanları qoyulmuşdur. Dərin padvalı var, yəni padvalı evdir. Qarajdan evə giriş qapıları qoyulmuşdur. Kombi otağı evlə bitişik. Yarım metr hündürlüğündə kazançıklar ilə işlenmiştir evin kenarları. Qonşular ilə aralıq kubik daşdan hasar alınmıştır. Padvala pəncərlər qoyulmuşdur. Evin arka tarafından da padvala giriş kapısı koyulmuştur. Hayatında kubik taştan dikilmiş su evzası. Hayatının torpağı 12 sottur. Həyətində kubik daşdan tikilmiş ayaq yolusu. Kubik daşdan tikilmiş ikinci su hövzəsi. Enliliyi 5 metre, uzunluğu 11 metre. Kubik daşdan tikilmiş üzgüçlük havuzudur. Yeri betondu. Tamamlanma işler kalıptı. Yani kapı metlak kurulası kimi kalıptı. Girişi çıkışı koyulmuştur. Bar veren her cür meyve ağaçlarından ekilmiştir. Qeyd etdiyim kimi padvalına her taraftan belə balaca pəncərlər qoyulmuşdur. Qaracı ev tikiləndə, yəni evlə bir yerdə qaracın da fundamenti qoyulmuşdur. Evin iki giriş qapısı var. Girəcəkdə də yeri mətlaqdır. Evin mətbəxtidir. Ev yəni 600 mərtəbə arası monolitdir. Yeni tikilmiş evdi. Hal-hazırda evdə yaşayış yoxdur. Evdə kombi sistemidir. Hamamı, ayaq yolusu. Tam təminlidir. Qeyd etdiyim kimi evin
girişi yani iki tane giriş kapıları koymuştur. Bu sezonda yani eve dahil olmak olur. Gevzetim masum garajıdır. Bu da giriş kapılarıdır. Yatak otağı. Evde bütün eşyalar kalacak. Evden götürülen eşyalar televizirdi, pastafkadı, gabion maşındı, kalan gördüğümüz bütün eşyalar. Yani lüstralar, perdeler ne görürse evde kalacaktı. Bu da kladok otağı. Yine yatak otağı kimi istifade olunur. Pencereler tutayla plastikti. Kalidordu yani. Biraz kalidor. Kalidordan sonra otaklara bölünür. Bir, iki. Yine üçüncü yatak otağı. Gireceğin sol tarafında konağı otağıdır. Geç ettiğimiz için bütün eşya var. Kalacaktı. Taslak ve televizör. Gabion maşından elave gördüğümüz bütün eşyalar evde kalacaktı. Yani götürülmesi gördüğümüz televizördü, taslak vardı. Gabion maşında evden götürülecektir. Hal-hazırda evin padvalı yani kapıları bağlıdır. El değmeyen yani padvalı var. Qeyd etdim ki mərtəbə araları yani padvalla ev araları ya tavanı manolitdir. Möhkəm şəkildə tikilmiş evdir. Qeyd etdiyim kimi kolxoz bazarına yaxın əraziyə yerləşir. Yeni tikilmiş evdir. Kupçalıdır, materyal qaydada alqı sat edərək gördüyümüz evi əldə edə bilərsiniz. Evin qiyməti 135 min manata təklif olunur. Əşyalar evdə qalacaqdır. Ev ilə baxça arası kubik daşdan bağlanmışdır. Qapılar qoyulmuşdur. Bağça ilə ev arasında gördüyünüz məsafədə yəni torpaq dökülmüşdür. Ev hündürdədir. Yəni yol səviyyəsindədir. Gördüyünüz bu isə ev səviyyəsindən aşağıda yerləşir.